Tersis. Ben Talibov Ali. Sivri oyuncu. Kanalımın adı budur. Yani ki bu gün sizlerle var. Duvar 2 oyun yazıq. Kesey oyna. Döyüş axtarır da, yani ki oyunda buradaki saniyelerin gedməyi odur. İnşallah yaxşı gedər oyunumuz. Hələ gözləyirik. Tapana qədər. Bütün hamı like atsın da, yəni ki, mənə hamı abunə olsun. Abunə və yaxud da çox paylaşım, çox like atana məndən bir kaset bir glukoza. Oyunumuz da başladı. Thank you.
qədər dostlar oynamalıyıq, oynamalıyıq. Düzdük gördüyünüz kimi. Çünki həqiqətən də komanda yoldaşlarımız çox zəifdirlər. Yəni gördüyünüz kimi də ki. Gördüyünüz kimi çox az adam öldürmüş. Bu da ki öldürməkdə 10 nəfəri məsələn öldürmüşəm. Kafadan vuruş 3 dəfə vurmuşam. Çift öldürmüş dəfə öldürmüşam. Yəni indi necə səviyyə olduğumu göstərəcəm. 9 səviyyəm daha doğrusu dostlar. Bu qədər. Sağ olun. Salamat qalın.